İnsanın ağzında yer kürəsi əhalisinin sayı qədər bakteriya yaşayır. Dinin üstündə olan izlər hər kəsin özünə məxsus olur. Orta yaşlı adam bir gündə 600 ml tüpürcək ifraz edir. Dırnaqların arxa tərəfində olan ağ iz dırnağın uzanmasına səbəb olan hissədir. Beynə siqnalı saatdə 400 km sürətlə daxil olur. Qanın 4 yox 29 qrupu var. Onlardan ən az rəşkənlənənləri Yaponiyada bəzi ailələrdə mövcuddur. Bir gün ərzində qan orqanizmdə 19312 km məsafə qət edir. Orqanizmdə olan sinirlərin hamısının birlikdə uzunluğu 75 km-dir. İnsan gün ərzində 20000 dəfə nəfəs alıb verir. İnsanın gözü 10 milyon fərqli rəngi ayırd edə bilir.